Azərbaycan hökuməti Avropadakı müstəqil media nümayəndələrini və bəzi blogerləri sıradan çıxarmaq, məhv etmək üçün böyük plan hazırlayıbdır. Və xüsusilə qarşıdan gələn payız aylarında Azərbaycanda keçiriləcək referendum seçkiləri və eyni zamanda 2022-ci ildə təşkil edəcəkləri yenidən saxta parlament seçkiləri ərəfəsində yeganə sağ qalan, sınmayan, pulla ələ alınmayan Azərbaycanın Avropadakı müstəqil media nümayəndələri və blogerləri beləcə sıradan çıxarmaq və çox təəssüf ki, bir nəfər azərbaycanlı bloger Gürcüstanda bu planın aşkar olunmasının qarşısını alınması üçün Azərbaycan hökuməti tərəfindən öldürüldü. Bütün detallar barədə sizi xəbərdar edəcəm. İlk öncə xahiş edirəm, videonu yayın, paylaşın ki, ictimailəşsin, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən bu kimi gerçəklərdən vaxtında xəbərdar olasınız. 7 may tarixində Bakıda 28 may meydanında təşkil olunan etiraz aksiyasında Hüseyin Bakıxanov adlı çoxlarınızın, bəlkə də heç birinizin tanımadığı Hüseyin Bakıxanov iştirak edir. O, təxminən 7 aydır ki, özünün açdığı YouTube kanalında Azərbaycan hökumətini tənqid edən videolar paylaşırdı. Aksiyada polis zorakılığına məruz qalır və bölməyə aparılır və məhkəmə tərəfindən 15 sutka həbsə məhkum edilir. Həbsdən çıxdıqdan sonra Gürcüstana mühacirətə gedir və Gürcüstan hökumətindən siyasi çıxınacaq istəyir iyun ayında. İyul ayının 12-sində Tiflisdə olarkən tanış olduğu bir neçə azərbaycanlı tərəfindən o döyülür. 12 iyul tarixində Gürcüstan mediasına bununla bağlı məlumat verir. 12 iyul 2021 год я в Тбилиси, на меня 5 человек напали. Не 3 дня назад я познакомился. 14 iyulda 2 gündən sonra isə Spamba otelində Tiflisdə qətlə yetirilir. Amma rəsmi məlumatda polis bildirir ki, o güya 7-ci mərtəbədən intihar edirdi. Güya da otelin işçilərinin şahid ifadələri var. Əslində nələr baş verib isə, o Gürcüstana mühacirət etdikdən sonra güya təsadüfən tanış olduğu bir neçə azərbaycanlı görün kimlər imiş. Hüseyn Bakıxanov döyüldükdən sonra Bakıdakı yaxın dostlarından birinə məlumatlar verir və bildirir ki, onunla tanış olan şəxslər sən demə Gürcüstanda Azərbaycan səfirliyinin rəsmi bir şəxsi, digəri biri isə hansı ki bu şəxs dövlət təhlükəsizliyinin xidmətinin əməkdaşıdır. Bildiyiniz kimi Azərbaycan Respublikasının digər ölkələrdəki səfirlərinin katiblərindən biri həmişə dövlət təhlükəsizliyi xidmətinin əməkdaşı olur. Digər bir şəxs isə onunla tanış olanlardan Sokarın Gürcüstandakı nümayəndəliyinin rəhbər şəxslərindən biri idi. Üçüncüsü isə cinayətkar qruplarla, Gürcüstandakı cinayətkar qruplarla əlaqəli olan güya Azərbaycan hökumətindən qidalanan, maliyyələşən, güya Gürcüstandakı Azərbaycan diaspora rəhbərlərindən, nümayəndələrindən biri olubdur. Hüseyin Bakıxanovdan nə istəyiblər? Hüseyin Bakıxanov əvvəlcə Gürcüstanda olarkən Kanadaya mühacir etmək istəyirdi. Amma onunla danışıqlar aparıb, bloger fəaliyyətini də nəzərə alıb, Avropaya göndərmək, bütün səfər xərclərini ödəməyə və üzərlərinə götürməyə hazır idilər. Və bəzi planlarını da açıqlayıblar. Və
Almanya'ya gelip, Almanya'da onu kim karşılayacaktı ve bazı şahsların adlarını vermiştiler. Bazı detalları da Hüseyin Başkanov'la paylaşmıştılar. Hansı ki, o Hüseyin Başkanov ölümünden 14 iyul tarihinden önce ve 12 iyul Gürcistan'da Tiflis'te hemen şahslar tarafından dövüldükten sonra 2 gün arasında hemen Bakı'daki dostuna bəzi məlumatlarını ötürmüşdü. O dostu isə hal-hazırda Bakıda deyil və Azərbaycanı tərk edib və bu məlumatları da mənimlə bölüşübdür. Ki, Avropadakı blogerlərlə, müstəqil media nümayəndələri ilə yaxınlıq edəcəkdi, dostluq edəcəkdi, biraz daha məşhurlaşacaqdı və sonradan qeyd etdiyim kimi payız və ya yaz, gələn ilin yaz aylarında onların həyata keçirdikləri Azərbaycan hökumətinin həyata keçirəcəyi suiqəst və yaxud da başqa bir yollarla Azərbaycan mühacirətini məhv etmək planında iştirak edəcəkdi. Amma Hüseyin Başkanov bundan imtina etdi. İmtina etməsinə baxmayaraq, bəzi gizli məlumatlarla tanış idi. Onu qətlə yetirmək lazım idi. Aradan götürmək lazım idi. Və Hüseyin Başkanovu Gürcistandakı həmən kriminal qruplaşmalar vasitəsilə həmən oteldə öldürdülər və zorla, məcburi şəkildə və həmən otelin, Spambo otelinin 7-ci mərtəbəsindən yerə tulladılar, qətlə yetirdilər ki, bu plan aşkara çıxmasın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.